əzab və bəla gəlir. Bəlanın da gəlməsi bir neçə cürdür. Bəzi vaxtlar Allah bəlanı göndərir, bəzi vaxtlar Allah rəhmətin çəkir bəşərin üzərindən. Elə ki, rəhmətin çəkdi bəşərin üzərindən, bəşər özü elə bir iş görür ki, özünü salır bataqlığa. Özü-özünü salır bataqlığa. Özü-özünü bədəbəxt edir. Bəşəriyyət öz əlləriylə öz ayaqlarını qırır və də yerə yıxır. Yerə yıxır. Allah çəkir rəhməti, bəşər özünü salır bataqlığa. O qədər ki, ey çırpınır, daha da gedir içərisinə. Çıxa bilmir bataqlıqdan. Özü-özünü bədbəxt edir. Bəli, Allah yıxmaq istəsə, özü ilə yıxar insanı. Dili ilə, bir sözü ilə, bir əməli ilə, hərəkəti ilə yıxar insanı yerə. Nə gözəl əleyhissalam deyir. Buyurur, cəvarihukum cünuduh və zəmairukum uyunuh və xilavatukum iyanuh. Buyurur, əzalarınız Allahın qoşunudur. Batiniviz Allaha aşkardır. Xəlvətiviz Allaha əyandır. Xəlvət yoxdur ki Allaha nisbət. Gizlin yoxdur ki Allaha nisbət. Əzalarınız da Allahın qoşunudur. Özün özəlindən özü məhv edərsən bəşər. Quranda da ayədir. Musa ki çıxdı gecə vaxtı, öz qövmünü apardı Nil çayına tərəf, Firon da qalxdı ayağa, getdi onun arxasıcan, amma Allah deyir, fəxrə cinahum, Firon özü çıxmadı ya, biz onu çıxartdıq evindən, zehninə biz atdıq ona ki, çıx, o durdu çıxdı evindən, özü qərar verdi, amma özü özünü məhv elədi, amma fövqündə məsələnin Allah dayanırdı. Çıxdı və özünü apardı uçuruma, özünü batırdı və boğdu o Nil çayında. Bəli. Bəşər nəticə çıxartmalıdır. Çəkir Allah rəhmətin, yıxılır yerə. Yıxılandan sonra yerə Allah nə deyir? Deyir, əlindən tutmağa hazıram. Əlvi uzat mənə. Kömək istə məndən. Kömək istə. Mən qapını bağlasam, heç kəs aça bilməz ha. Nə qədər düşün sözdə belə həll eləyə bilməzsiniz ha. Əlvizi mənə tərəf uzadın ki, mən qapını üzrünüzə açım. Düşüncələrinizə kömək eləyim sizə. Çıxış yolunu düşüncələrinizə ilham eləyim. Zeyniyyətinizə ilham eləyim. Əlvizi uzadın mənə. Məndən uzaqlaşmayın. Ona görə Quranda nə qəşəng ayədə deyir, Ma yəftəx Allahu linnasi min rəhmə. Əgər rəhmət qapsın mən açsam üzvizə, kim bağlaya bilər ki onu? Və ma yumsiku fəla mursilə ləhu min bəəd. Bəli, əgər mən qapını bağlasam, kim aça bilər ki? Bəşəriyyətin bağladığı o yetdi qapını, Yusufin üzünə bağladığı o yetdi qapını Allah açdı. Amma Allah bağladığı qapını heç kəs aça bilməz. Cəhənnəmin ayları nədir? Fi əmədin bu məddədə. Cəhənnəmin qapısı bağlıdır. Nə qədər çalışsan aça bilmərsən qapını. Başqa mənası da var. Amma cənnətən danışan edir, cənnətin qapıları açıqdır. Cəhənnəmin qapısı bağlıdır. Allah bağladığı qapını heç kəs aça bilməz. Allahın açdığı qapını heç kəs bağlaya bilməz. Bəli. Bəli, bəşər belə vəziyyətdə üzünü Allaha tutmalıdır. Allahım, aç qapını üzümüzə, kömək elə zeyniyyətimizə, çıxış yollarını tapaq. Allaha yalvarmalıdır, Allahdan kömək istəməlidir. Amma belə bir vəziyyətin içində də Allah o qapını açana qədər də ruhdan düşməlidir bu durumda. Əgər bu durumda biraz diqqətli olsa, Allah aramlığı da verər. Necə? Quran ayəsidir bu. Bunları yoxlayın, xahiş edirəm. Nə maraqlı ayə. Əlləzina izə əsabətum musibə. Elə ki, müsibət üz tutdu bəşəriyyətə bir qrup insanlar. Qalu inna lillah və inna iləyhi raciun. İki şeyi xatırlayırlar. Bəla gəlib, hər yeri bürüyüb, iki şeyi xatırlayır. Nədir o? Bir, biri keçmişdi, biri gələcək.
biri məbdədir, biri məad. Biri tohiddir, biri qiyamət. Biri Allahdır, sonrası ölümdir, qiyamətdir, məaddir. Yəni, əvvəl və axır. Əvvəl, yəni Allahdan gəldim, axır, yəni öləcəm, yəni Allaha tərəf gedəcəm. Yəni Allah, yəni əvvəl Allah, axır Allah. Huvəl əvvəl vəl axir. Yəni ki, bu ikiliyi xatırladı, yəni Allahı xatırladı. Yəni zikir. Yəni zikir. Allah yada düşdü. Nə baş verəcək? Üç dənə müjdəni qarşılayın. Bax, mən danışdım. Siz Allahı xatırladınız, misalən. İçimən qarışıq. Üç dənə müjdə sizindir. Gözünüz aydın olsun. Nədir o? Buyur, Ulaike aleyhim salavatun min Rabbihim. Əgər belə olsanız, bir, Allahın salavatı olar sizə, salamı olar sizə. Allah sənə salavat və salam göndərər. Bəşər hansı ətə çatırsan, Allah sənə salavat göndərir. Bir neçə məqam var ki, orada Allah insana salavat və salam göndərir. Bir o məqamdır ki, müsibətlərdə sarsılmır, möhkəmdir, səbirlidir, boyuna düşəni də icra eləyir. Və eyni zamanda da Allah Allah deyir, Allah deyir, salavatım olsun sənə. Allahın salavatının xeyri nədir? Bir dənə ayə deyim sizə. Allah bizim Peyğəmbərdən buyurur, xuz minən valihim sədəqə. Sədəqəni al, nə baş verəcək? Sonra deyir, səllə aleyhim, salam və salavatı göndər insanlara. Nə olacaq ki? İnnə səlavatəkə səkənun ləhum. Sənin salamın, sənin salavatın bəşərə nisbət Peyğəmbər, onların aramlığıdır, rahatlığıdır. Əgər Həbibullah, Allahın elçisi, bizə salam, salavat göndərəndə biz aramlaşırıq, Allah özü göndərsə nə olarıq? Allah özü göndərsə nə olarıq? Birinci xeyri budur. Salavatı var Allahın. İkinci xeyri nədir? O rəhmə, xüsusi rəhmətim səni gəlib tapacaq. Üç, Ulaike humul muhtədun. Səni hidayət eləyərəm. Hidayət necə? İbadət eləmirsənsə, ibadət eləyərsən. Günahlar eləyirsənsə, günahlardan çəkinərsən. Pislikdən çəkinərsən. Və yaxud ibadət eləyən insansan, filan ibadətdə zəifsən, orada sən əlindən tutaram. Ulaike humul muhtədun. Mən sən hidayət eləyərəm. Bəli, belə məqamlarda Allah Allah. Allah, sən bizi xilas eləyə bilərsən. Sən bəşəriyyəti qoruyarsan. Sənin əlindədir bu güc, qüdrət, ya Rəbbəl aləmin. Biz sənə sığınırıq, ilahi və Rəbb. Hər bir halda Allah yada düşməlidir. Unutmamalıyıq. Çətin anlardır xüsusi. Təsəvvürün ki, döyüş meydanına Peyğəmbər bir səhabəni yola salır. Həmən səhabə ordunun başçısı kimi təyin olunur. Gəlir Peyğəmbərdən axırıncı gün bir söz istəyir ki, ya Rəsuləllah, deyir, bəli, son sözü dinən gedirəm müharibəyə, Rumlularla müharibə idi, uzaqlaşırdı Məkkədən, Mədinədən, gedirdi Rumlularla müharibəyə. Peyğəmbər, sözün varmı? Neçə kilometrlər uzaqlaşacaqdı? Dedi, Peyğəmbər, mənə moizə elə bir söz dinən, Peyğəmbər orada nə deyəcək? Peyğəmbər sözünə bax. O Peyğəmbərə deyir, ya Rəsuləllah, murni bir şeyin əhvəzuhu ənkə. Elə bir şey dinən, götürüm onu, gedim. Peyğəmbər deyir, innəkə qadim, qədəmin, qadimə qədəm. Elə bir torpağa qədəm qoyursan ki, qadimə qədəmin biladən. Elə bir yerə girsən ki, əs-sucudu fihi qəlil. Həmən yerdə səcdə az olunub torpağa. Fəəksiru fihi əs-sucud. Həmən yerdə çoxlu səcdələr yersən. Müharibəyə göndərir. Həmən müharibədə tapışırıq verir bir neçə məsələ. O məsələlərdən biri budur Peyğəmbərimizin həmən şəxsə ki, sərkərdəyə ki, orada səcdə elə, özü çox səcdə elə. Yəni, orada da Allah unutma. Hər halda Allah. Baxın, biz yolun dedim sizə. Biri budur. Əgər bəla nə zaman gəlir? Elə ki, bəşər həddini aşdı, həddini aşıb Allahdan özünə ehtiyacsız gördü. Deyir, bu yeryüzünün mənəvi səmaya nə ehtiyacı var? Hələ hər şeyi özümüz əldə edəcək. Allah gözləyir və həya hissinə toxunur, müəyyən yollarına hidayət eləmək istəyir. Ayılmır, rəhmətin çəkir, bəla nazil olur. Bəşər özü özünü və cəmiyyəti, insaniyyəti salır bataqlığa.
bəşər. İkinci nə zaman bəla gəlir? Bu da mənim bugünkü cümləmin son sözləri olsun. Nə vaxt bəla gəlir, ümumi bəlalar? Baxın, dünyanı bürüyür. Bu da budur. Nə maraqlı hədisdir bu hədis, vallahi. Buyur, elə ki, bəşərlə Allah arasında olan əlaqə itdi. Belə ki, dua azaldı, bəla üstar bəşəriyyət. Hədisə baxın. Qalə Rasulullah, Allah Rəsulu belə buyurdu. İzə qəlləti dua nəzələl bəla. Dua azaldı, bəla çoxalar. Dua azaldı, bəla gələr. Yerdən mənəvi səmaya dua ucalmazsa, mənəvi səmaldan yerə bəla yağış kimi nazırlar. Bəli. Bir var insan fərdi, ələl-əssalam, maraqlı cümlələri var bu haqda. Buyurur, ma zalətin ni'am və la nəzarətə iş illə bizunubin içdərəhu. Bəli. Deyir, əlvüzdə olan neymətlər əlvüzdən çıxmazdı. Bu rahat yaşayış əlvüzdən çıxmazdı. Bu rahatlıq əlvüzdən çıxmazdı. Çıxdı. Niyə çıxır bəzi vaxtlar? Buyurur, illə bizunubin içdərəhu. Etdiyimiz zülümlər, pisliklər, günahlar əlvüzdən hər şey alır. İnnəllaha leysə bizəllamin lil-əbid. Allah əbdinə, bəndələrinə zülüm eləmək istəmir. Bəşər özünə eləyir bu zülmü. Allah istəmir ki, bunu eləsin. Görün Allah nə qəşəng danışır əl-əslam. Deyir, heç olmasa siz günah elədiniz, günah eləyəndən sonra gedib səcdəyə tövbə eləsəydiniz, dua eləsəydiniz, Allah bəlaları ümumiləşdirməzdi ki. Dikkat edirsiniz. Demir, heç günah eləməyin. Deyir, çox günahdan sonra tövbə və dua eləyin. Heç bunu da eləmək istəmir insan. Bunu da eləmək istəmir insan. Və lov ənəhum istəqbəlu zalik bit duai vəl inabə. Əgər dua eləsəydiniz və tövbə eləsəydiniz və ləm tənzil, bu bəlalar gəlməzdi. Dikkat elədiniz. Əgər o pislikləri üzdən çəkinsəydiniz, pislikləri etməsəydiniz, o bəla gəlməzdi. Amma çıxış yolu nədir? Çıxış yolunda deyiblər. Və bugünkü son sözlərim budur. Və ləv ənəhum nəzələt bihim niqəm. Elə ki, sizə bəla gəldi və zalət ənhum niəm. Neymətlər çıxdı əlvizdən. Ən ibtidai neymətlərimiz əlimizdən çıxdı. Nə olacaq? Birimizə yaxınlaşa bilmirik. Birimizə oturmuruq. Bunlar əlimizdən çıxır. Sağlamlıq bir tərəfdən və s. çətinliklər. Belə olduğu təqdirdə fəzəu iləllah. Hamımız əlvüz açın Allahın dərgahına. Azımız yox. 5 nəfər yox. Hamımız. Hamı. Bugün günahkar, günah eləyən, ibadət eləyən, ibadət eləməyən. Hamısın gələ əlini səmaya qaldırsın. Fəzəu iləllah. Əlini qaldırsın səmaya, bir sidqim min niyyatiyim, amma sadiqanə ya, gözəl niyyətlə. Bu bir. Və ləm yəhinu, süsləşməyün, ruhdan düşməyün, və ləm yusrifu, israf eləməyün. Bunda mənası var bir başqa vaxtlar. Nə olacaq nəticə? Hədisin gözəlliyi. Lə əsləhəllə kullə fasid. Bütün pislikləri götürəl Allah yer üzündən. Və təruddu aleyhim kullə və təruddu aleyhim kullə salih. Keçən günlərdə olan neymətlər ki, əlvizdən çıxmışdı, Allah geriyə qaytarır onları. Geriyə. Bəli. Həm boynumuza düşənlər eləyirik. Özümüz diqqətliyik. Həkimlər məsləhət verir, misal üçün. Bir özünüzü qoruyun, sağlamlığınızı qoruyun, diqqətli olun. Həm bunlara riayət eləyirik. Eyni zamanda əlimizi səmaya qaldırırıq, hamılıqla Allahdan kömək istəyirik, Allah köməyini nazil eləyir və bizləri xilas eləyir, bəşəriyyəti xilas eləyir.